Martın 10-da azad olunaraq Livana göndərilən erməni qadın snayper Maral Najaryan əsir düşməyindən və Azərbaycanda saxlanılmasından danışıb. Şant telekanalına açıqlamasında Najaryan noyabrın 10-da diasporadan olan yaxını Vigen Eulcekcanla Şuşaya gedərkən saxlanıldıqlarını deyib. Biz Şuşaya gedirdik. Azərbaycan əskərləri bizi mühasirəyə aldı. Onlara dedik ki, Vigenin Şuşadakı oteldə qalan əşyalarını götürmək üçün gedirik. Onlar bizim pasportumuzu, portmanatımızı, maşının açarını və mobil telefonlarımızı götürdü. Əskərlər bizə dedilər ki, əgər sizin Azərbaycanla probleminiz yoxdursa, onda sizi İrəvana göndərəcəyik, Najaryan bildirib. Erməni snayperin sözlərinə görə Bakıda onunla yaxşı davranıblar və bir dəfə də olsun döyməyiblər. Qeyd edək ki, erməni əsilli Livan vətəndaşı Maral Najaryan ötən il noyabrın əvvəllərində Laçın rayonu ərazisində Azərbaycan silahlı qüvvələri tərəfindən əsir götürülmüşdü.